Kızım kim yaxşı görürsən? Dadayını mı, oyunu mu? Ay. Kızım, kızım, ay kim yaxşı görürsən? Ay. Adamı. Mən Zöhra kim yaxşı görürsən? Doğrusu nə çıxaq? Ay nə? Kızım, kızım, şoşma, şoşma. Kızım kim yaxşı görürsən? Ay. Adamı. Kızım xana gətirib qoy kim yaxşı görürsən? Ay nə? Kızım, yüreğində bor nə kim yaxşı görürsən? Adamı. Kızım, doğrusu nə? Yalan gəpirməsən. Ay nə? Kızım, kızım, kızım. Kızım, telefonumu veremem. Kim yaxşı görsün, ayıp koy. Ayım ne? Dadan yaxşı görsün, ay dadan yaxşı görsün. Hani, ben sana olaylık da. Kızım, kim yaxşı görsün? Uy, ünlü dolu. Babam mı, babam mı? Babam Zalatay. Babam Kırıtay. Adamla hayat kıyın, hayat kıyın. Bana sokağınızı olaydı.